Dekabrın 27-sində Jamas saytının baş redaktoru Fikrət Fərəməzoğlunun Ağır Cinayətlər Məhkəməsində növbəti məhkəmə prosesi baş tutub. Zərər çəkmiş qismində Antalya restoranını etibarnamə əsasında işlədən Mehman adlı şəxs çıxış edib. Məhkəmə prosesi geç başladığından yanvarın 13-ünə təyin olunub. Məhkəmədə ziddiyyətli məqamlar yaşanıb. Kanal 13-ün əməkdaşı Teymur Kərimov məhkəmə prosesini izləyib. Gördünüz ki, məhkəmə prosesi xeyli gecikdi və eyni zamanda vaxt nə qədər olaraq, yəni tam olmadı proses. Təqsirlənən şəxs üzr istəyirəm. Deməli şikayətlərdən səhv etmirəmsə Antalya Mehman deyilən şəxs ifadə verdi və biz onun çıxışını diqqətlə axıra qədər qulaq asdıq. Doğrusu deyim ki, məhkəmə hələ yeni gedir. Yəni indi nəsə demək çətindir bu məsələ qədər. Amma şəxsən mənim üçün həmin adamın çıxışı çox qəribə təsir bağışladı o baxımdan ki, o sanki zərər çəkmiş şəxs kimi yox, baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin əməkdaşı kimi danışırdı. Yəni sərbəst danışırdı həm və hətta onun ifadələri də belə deyək ki, daha çox zərər çəkmiş şəxsin ifadəsinə yox, polis əməkdaşının, əməliyyatçının ifadələrinə oxşayırdı və hiss olunurdu ki, yəni bu adam əvvəlcədən müəyyən hazırlıq keçib, yəni deməli hazırlaşdırılıb, yəni bu məsələyə çıxıb və eyni zamanda o görünürdü ki, vəkillərin də bəzi suallarını cavablandıra bilmədi və o məsələdə hakim də yardımcı olub bəzi sualların çıxarılmasını deməli çıxarıldı, yəni o suallar. Yenə deyirəm, hələ məhkəmə yeni başlayır, məsələn demək çətindir ilk baxışdan, amma xeyli ziddiyyətli məqamlar oldu burada zərər çəkmiş şəxsin. Yəni mən ona dırnaqsın zərər çəkmiş şəxs kimi qəbul edirəm. Olsun, bəlkə ola bilsin ki, yəni indən bu ifadəni demək biraz çətindir. Çünki nəyə görə o bir sıra ifadələrində yenə deyirəm, bayaq dediyim kimi polis əməkdaşı kimi ifadə verirdi və eyni zamanda o göstərirdi ki, Fikrət Fərəməzoğlunun evində axtarış aparılmadı, orada iştirak eləyib. Fikrət Fərəməzoğlu onun xahişinə ora gedib. Mən başa düşəmirəm, zərər çəkmiş şəxs niyə Fikrət Fərəməzoğlunun evində axtarışda iştirak eləməlidir. Əgər bu belə olubsa, onun dediyi kimi, bu çox ciddi qanun pozuntusudur. Və eyni zamanda digər başqa məsələlər oldu. Onların görüşləri, görüş vaxtı, çağırılması və o bildirir ki, 30 iyunda deməli baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə müraciət edib və həmin dəqiqə deməli xüsusi əməliyyat qrupu yaradılıb. Doğrudanmı bir şəxsin ifadəsi ilə dərhal əməliyyat qrupu yaranmalıdır və eyni zamanda bu əməliyyat qrupu necə müəyyənləşdirdi bütün bu prosesləri? Yəni o baxımdan xeyli suallar doğurdu. İndi bu Antalya Mehman ilə təqdim olunan şəxsin səhvimizdə Mehman Həsənov idi o şəxsin adı soyadı. Yəni ona bağlı suallar və müzakirələr yarımçıq saxlanıldı. Yəqin ki, növbəti məhkəmədə daha deməli detallı biz bu məsələnin şahidi olacağıq. Amma bütün hallarda mən onu deyə bilərəm ki, hiss olunur ki, Fikrət Fərəməzoğluna qarşı bu məsələ qurulmuş bir ssenaridir. Onun jurnalist fəaliyyətinə əlaqədar, xüsusən əxlaqsız yuvalarla bağlı yazdığı tənqidi yazılara görə, bu yazıların vəzifəli şəxslər tərəfindən himayə olunması ilə əlaqədar məhkəməyə cəlb olunub və bugünkü prosesdə də bu hiss olundu. Artıq mən əvvəlki məhkəmə prosesində də iştirak eləmişəm, bugünkü də iştirak etdim. Yəni hiss olunur ki, yəni burada müəyyən bir ssenari var və zərər çəkmiş şəxs kimi təqdim olunan şəxslər həmin ssenarinin deməli gedişinə uyğun olaraq açıqlama verirlər, yəni çıxışlar verirlər. Məhkəmə davam edir. Yəqin ki, biz növbəti məhkəmələrdə daha maraqlı, daha ziddiyyətli, belə deyək ki, çıxışların, açıqlamaların şahidi olacağıq. Bir məsələni buyurun. Burada deməli jurnalist Fərəməzoğluna qarşı deməli qabaqcadan əldə olan şərtlərlə güya ki pul tələb etmə. Belə bir maddə 182 insan maddəsi bilmirəm. Yəni bəs onda əgər Fikrət Fərəməzoğlu o maddə ilə təhdidləndirsə digər şəxslər, yəni əldə olunan şəxslər hardadır? Bilirsiniz, yəni bizim bu gün danışdıqlarımız yəni ki, ancaq bugünkü məhkəmə prosesindən bağlı məsələlərdir. Həm sizin verdiyiniz sual ki, burada söhbət qabaqcadan əlbir olan bir qrup dəstə halında cinayətin törənməsindən gedirsə, digər dəstə üzvləri hardadır? Yəni bu məsələlər var. Eyni zamanda başqa suallar var ki, yəni, bu məsələlə qədər. Ki, bu maddə həqiqətən ona... Təbii ki, əgər söhbət qabaqcadan əlbir olmuş bir dəstədən gedirsə, burada dəstə üzvləri görünməlidir. Bu dəstə üzvləri yoxsa söhbət hansı deməli qabaqcadan hazırlanmış dəstədən söhbət gedə bilər. Eyni zamanda mənim bildiyimə qədər Dövlət Təhlükəsizlik Xidməti bu yaxınlarda bir neçə deməli əxlaqsız yuvalarını ifşa eləyib.
və onların içərisində Fikrət Fərəməzoğlunun vaxtı ilə haqqında yazdığı həmin əyləncə mərkəzlərinin adları var. Yəni bu suallarda yəqin ki aydınlıq gələcək. Mən ona görə deyirəm ki məhkəmə yeni başlayıb və yəqin ki biz növbəti məhkəmələrdə daha maraqlı, daha ziddiyyətli açıqlamaların və deməli müzakirələrin şahidi olacağıq. Məhkəmənin gedişi ümumi məqamı eləmir. Çünki məhkəmənin gedişi başdan ayağa məsəkədir, məhkəmə deyil o. Deyir mən gəlmişəm, evizdə olmuşam. Sən ha vaxt mənim evimizdə olmuşsan? Yəni adam gəlməmişdə. Qətiyyən. Qətiyyən. O onlar o örcədir, bandatdır, o örcədirdi. Əzbərin eləsə belə onun iştirakı məncə düzgün deyil. O kimdir ki bizim evimizə gəlib, əgər gəlibdir, ax gəlməyibdir, məndən uşaqlar evdə idi, o saat deyir 4-ə 25 dəqiqə qalmış əməliyyat keçirdim. Mən o əməliyyatçılar bizim evimizə gələndə saat 3-4-ün yarısı idi. Necə olur Fikrət, iki ruha malikdir, həm orada olur, həm evdə, elə şey mümkündür. Onlar bandatların örgətliqda əzbəri də bilmir, onlar o qədər savadsızdırlar, əzbərlə də oxuyub gəlib orada deyə bilmirlər. Zatən zalda hamı gülürdü onlara, onlar örgədilmiş adamlar. Ailəvi restorandır, cümən ailələrdir orada otururdu, ki, bilirlər ailəvi restorandır. Ora ailəvi restorandır. Bir də ki, özü-öz ağzı ilə deyir ki, neçə dəvə zəng eləmişəm, götürmüyübdür. Bəs sən niyə pul vermirsən? Buna cavab versən, niyə pul vermirsən? Fikrə səndən əvvəl dəfə pul istəyəndə niyə vermirsən? Səndə bir problem yox idi, gedirdin şikayət eləyirdin, niyə pul vermirsən? Bunu cavab versin, biz bundan deyək ki, həndə qəbul edirik ki, bizə pul veribdir. Məhz həkədir, bu tabandat deyilin, Daxili İşlər Nazirliyinin, generallarının tapışırıqıdır. Bu, o Fikrətin yazılığına qarşı çıxmaqdır. Siyasi sifarişlərdir. Siyasi sifarişdir. Bu, Daxili İşlər Nazirliyinin, generallarının sifarişidir. Fikrətdən qorxurdular. Fikrətin başının qabağında baş həyiblər ki, biz səndən qorxuruq, gəc edicəyə. Da bacara bilmirik səndən. Bunun bu həbsin məqsədi budur. Məqsəd nə idi ki, bəs deyirsiniz, bacara bilmirdilər? Bacara bilmirdilər Fikrətin, çünki yazılar tamamilə faktlar, hamısı doğru. İddia eləyirmi ki, yəni o yüksək vəzifəli şəxslərindir bu obyektlər? Fikrət, əlbəttə ki, özü deyir ki, özün dediqlərlə, özünün orada yazdıqları heç bir uyğunluğu yoxdur. Bunlar Daxili İşlər Nazirliyinin tapışırığıdır. Bu Fikrətin həbsinə nail olmaq üçün Daxili İşlər Nazirliyinin bandatdelin tapışırığıdır. Nə maraq, yəni maraq. Fikrət sakit qalsın, bilmirlər ki, Fikrəti daha da gücləndirdilər. Bu maraq obyektidir, yəni belə... Bəli, əlbəttə ki, olan obyektdir. Hüquq mühafizə orqanı. Əxlaqsızlıq yuvasından müdafiə eləməsə, nə cəsarətlə o işlədə bilər şəhərdə? Olan obyektlərdir. Necə ki, Fikrətə deyiblər, gət ayda 400 min pul verir Həmzə, biz səhə buraxaq gedək. Fikrətin 400 min olsaydı, 300 manat evin kreditini ödərdi. Gən evimizin kreditini ödəyim, uşağımın qarnından, geyimindən kəsirəm, uşağımın evimin kreditini ödürəm. Onlar Fikrətin qabağında baş əyiblər. Onlar Fikrətin qabağında baş əydilər ki, davuca biz səndən başara bilmirik. Gəl, biraz da içəyə fikirləşək, gəl, nəyinə məliyox biz? Bu daxili işlər, onların o daxili işlər nazirlərində generallar var, bu cür ədalətli məhkəmə onları arzu edirəm Allahdan. Bu cür arzu edirəm ki, gəlsinlər burada hamı gülsün belələrini, utanmazlar.